Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət agentliyinin tabeliyində olan Kürdəmir, Ağcaqəbədi və Tovuz regional asan xidmət mərkəzlərində Yeni Azərbaycan Partiyası ərazi ilk partiya təşkilatlarının yaradılması ilə bağlı tədbirlər keçirilib. Tədbirlər 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə təşkil olunub. Dövlət agentliyinin sədri müavini Ceyhun Salmanov müstəqil Azərbaycanın qurulmasında milli lider Heydər Əliyevin əvəzsiz rolundan söz açıb, Prezident İlham Əliyev tərəfindən dövlətçilik strategiyasının uğurla davam etdirildiyini vurğulayıb. YAP ərazi ilk partiya təşkilatının yaradılması ilə bağlı təbriklərini çatdıran Ceyhun Salmanov təşkilata gələcək fəaliyyətində uğurlar arzulayıb. Tədbirlərdə təşkilati məsələlərə baxılıb və idarə heyətinin sədri, həmçinin üzvləri müəyyənləşib. Bundan başqa, yax sıralarına yeni qəbul olunan asan xidmət mərkəzlərinin əməkdaşlarına partiya vəsiqələri təqdim edilib.